Hörmətli qonaq läzərimiz, bəyinə məsə Masadır qəsəbəsində şəxsi tikili, bağlı bağçalı, çox gözəl bir evlə məs tanış edirəm. Evimiz, eee, tam super bir evdir. Palara muz gülləri, bax belə bir gözəldir, bağ və bağçası, evin bölüşü, burada yay pisət qəs, basenisi. Burdan muz gülə panoramam. Bilirəm dəyərli, hamsinə mən sənə göstərəcəm, görsədəcəm sənə. Ənisa, burdan bax bura gözəl bir pisetbasıdır. Onu göstərəm sizə. Bax belə yaşıllıq, meyvə ağacları, dekorativ ağaclar mövcuddur burada. İndi evimizə qaza gedirəm, şini göstərəcəyəm. Evimiz 12 nəran xalon mərtəbəsi, manat beton. Ancaq bina su bunda tikilib. Biz 10 da xatırladım. Sağ tərəfdə isə evimiz, yəni pisetbası, mandalnesi, salon və sanata boşa əlavə, yenə də bir nə yataq otağı mövcuddurlar. Qaralda nəzər tutulmuş. Evimiz bu həyətimizin birinci məqsədidir burada. ha tam fasil. Evimiz sağ tərəfdə göstərəsə, zəhmət olmasa. Burada sol tərəfdə e, əlavə yer var. Orada keçə bilirik. Rəşətdir. Burada sox deyilsin, sahnama xuduca burada gəldiyəndə ərazinin ikinci nöqtəsidir. Evin arxasına metr yara məsafəsi 4 dövrəmir. Evimiz ağla daşla təsdiq olunub. Onu xatırladım sizə. Belə bir gözəl bir həyətinin sayəsi var. Burası evimizin giriş səcisidir. Buradan fırlanadı bilirsinizsə nə mövcuddur? Onu bir də elə nə dəyər göstərsəmsə. Gözəl patidir. 12 m2 yani 4 m2. Bax, çox gözəl patidir. Və ondan da əlavə e, basenin isitməsi də var. Isitməsi də var basenin ki, yəni qış aylarında belə baseninizdə də bilərsiniz, yay aylarında da bilərsiniz qış aylarında da bilərsiniz. Ən əsər, ha, amma mən zəhmət olmasa, elə aşağı saxıb onu xatırladım isə. Burada həyətində, sol tərəfində sanitar qovşağıdır. Və evimizin fasadı, gördüyünüz ağlar daş və kabançıqla döşənmədir. Həyətində olan Bura isə salon zələdi. Hamsi işləv vəziyyətdə olduğunu xatırladımsa, bura isə qara ustalar üçün nəzərdə tutulmuş bir yataq otağıdır ki, bax belə bir, bir yataq otağı burdadır ki, yəni qara ustalar da burada istifadə edə biləsinlər. Evin axranı bu yerdə yaşayır, kombi sistem işləv vəziyyətdədir. Onu xatırladım. Burdan da bir də həyətan sahəsində məsənə tanış edim. Evin girişinin sağ tərəfində belə bir manqalınıdır. Əlavə olaraq yenə yəni, də bir mətbəxdir, yay mətbəxidir alsı mətbəxdir. Bu dəüstü də mənimlə təsdiq olunub. Belə bir gözəl bir manqal yığılıb burda. Çox super bir şey yığılıb burda. Onu xatırladım. Burda əlavə olaraq həm qaz, həm də ki odun peçi yığılıb burdadır ki, oradan da istifadə edə biləsiniz. Və burdakı yəni, əlavə olaraq bir dənə də burada belə bir gözəl bir həm yay, həm qış mətbəxidir. Onu xatırladım. Bu gördüyünüz bütün əşyalar hamısı evimizdə qalacaq. Evimizin giriş tərəfi bax burdadır. Onu göstərsəm, bu sistem jaluzdur para gözəl oturdurmaq üçün mətbəxdir. Yəni də ancaq da burda oturdurmaq adamı daha çox xoş gəlir. Səhrindir. İsrail dünyada hər yerdə. Burada kafelecədir, stulu-stuludur. Əlavə ol orada gəldim, setkası da mövcuddur burada. Həyəti tam ət daşla döşənmədir. Bura isə bizim girişsəsidir. İrəli gəldim, onu da göstərisəm sizə. Burdan gördüyünüz kimi nə qədər evimiz hündürd, o da siz görsən. Gördüyünüz bütün evlər, bütün masa azırba, duz görünə kimi hamısı Buradan birbaşa panoramadır. Tam yaşayış olan bir yerdir. İndi isə mən sizə birinci mərhələdə evimizin giriş hissəsindən mən sizə tanış edim. Ondan sonra konkret evimizin tam içərisini tanış edəcəm. Bura evimizin giriş hissəsidir. O qatram burada da əlavə olaraq mərkəzi kondisioner trapına kimi qoyulub. Bütün gövdəm 4 dövrəm ağla daşla təsir olunub. Burada evimizin bax bu, əl qapısıdır. Orası isə Jarvis Multi sistemdir, 4 metrli Jarvis Multi sistemdir. Burada generatordur uşbu tənzimlədirsə də hamısı burada tam gördüyümüz işlək vəziyyətindədir. Yəni burada nə qoyulubsa, demək olar ki, bir-birinə binanı, binanı tam elektriklə təchiz edə bilər. Bura isə evin qarajıdır. Yəni maşın buradan daxil olduqda gördüyünüz bura 4 dənə rahat maşın daxil olur. Burada da manat beton və kolonlar liderlərindəndir. Yəni bina sütubunda fikirlə bonduq atıram. Burdan 4 dənə arasına maşın daxil olur. Bir də göstərdim sizə. Buranın yeri tam ədtaşla döşənilib və ya burada yəni əlavə su çəni var ki, burada 24 saat su çəndən də istifadə etmək olur. İndi isə mən sizi evimizin içindən tanıtdım. İnşallah bu evni insanlar Allah Taala belə gözərlərlər, qismət etsin. Kanalımıza abunə olmağı video bəğənmə unutmayın. Yeni saç saçan evlərlə birinci növbədə siz tanış ola bilərsiz. Həqiqətən də çox super evdir. Yəni, ə, çox az bir halda belə bir gözəl bir evlərimiz satışa çıxır. Bax, burdan da mənsur görsən, evimizin bax belə bir gözəl panoraması var. Yəni çox hündür yerdə tikilib, birbaşa düz yona da panoramadır. Evimizin sağ tərəfindən də, sol tərəfindən də əlavə olar pəkan var ki, sağ tərəfindən, sol tərəfindən evə daxil olmaq olur. Ya Allah. Bax belə bir gözəl bir qapısı mövcuddur burada. Belə bir gözəl bir evimizin giriş hissəsidir. Evimizin giriş hissəsi burada gördüyünüz kimi metaldan döşənmədir. Sağ tərəfdə paltar üçün asmaçın qayıdrobu, sol tərəfdə də gəld oturmaq, oturub ayaqqablan giyməyənsə əlavə olub belə tabletka kimi yığılıb, kombi sistemlə vəziyyətdədir. Geniş bir koridor sistemidir. Sağda evimizin mətbəxidir, solda isə evimizin qonaq otağıdır, qoşaq qapıdır və gördünüz bahalı qapı işlənib burada və yeri döşəməsi parketdir. 1-ci və 2-ci mərtəbə, 3-cü mərtəbəyə kimi tam tamına evimiz manat beton 12 nəmin kolonla tikilib. Burası isə evimizin qonaq otağıdır. Biz aşağıda hamsəvimizin içində qalacaq. Və belə bir super bir evimizin qonaq otağı var. Və Bə bu ağ boyumuz bahalı boydu, yaşayış boylarıdır, amma italyans yaşayış boyudur. Yəni o ucuzda boylardan deyil, onda xatırladım sizə. Bütün otaqlarda kondisioner mövcuddur. Burada 1, 2 dən əlavəlıq pəncərə mövcuddur burada və üçüncü pəncərə orada, sağda dördüncü pəncərə də burada. Buradan da həyətanın səhisinə baxılır birbaşa. Belə bir gözəldir evimizin. Qonaq otağı mövcuddur. Bütün bax bu gördüyünüz əşyalar hamısı evimizin nəğazıdır. Evimiz 2012-ci ildə tikilib. Pəncərələr polibonukla, hamısı gördüyünüz kimi mərmərlə təchiz olunub, bağlama mərmərlə təchiz olunub. Bax, belə bir gözəl bir evimizin qonaq otağı var. İndi isə mətbəxi ilə tanış edim sizi. Mətbəx də demək olar ki, hardasa 25 kvadrat yaxın mətbəxdir. Buradan da birbaşa gördüyünüz kimi duz gölünə panoramadır. Şəhərlərimiz də elə bir şəhərdir ki, şəhərdən çöl görsənir, çöldən isə içəri görsəm, onu xatırladımsa, bu gördüyünüz əşyalarda kombi sisteminə görə televizor hamsi evimizin içində qalacaq. Bax, belə bir gözəl bir evimizin o mətbəxidir. Mətbəximizdə də kondisioner mövcuddur. Daha doğrusu heç burada bu evdə kondisioner ehtiyacı yoxdur. Çox sərindir, onu da xatırladımsa. Burda isə plekan altında kladovka cis nazər tutub bura da əlavə olaraq kombi sistemin çıxım qoyulub burda. Burası gördüyünüz kimi əlavə əşyalar yığmaq üçün buradır. İndi isə məssi burda sanitar boşluğuna tanış edim. Evimiz 4 dövrəmə qoşa daş mərtəbəsi malat beton tam tamla ideal bir evdir. Qiymət isə 850 manata satışa çıxıb sözsüz geriyə alızlan endirim olacaq. Burda gördüyünüz sanuzelində san duş kabina, masaj edən duş kabinası mövcuddur burda. Və burda isə evimizin kombi sistemidir, qatell sistemidir və əlavə paltar asmaq üçün də burda gördüyünüz kimi yerə də saxlanılıb. Burda da pəncərəsi, 2 tənə pəncərəsi mövcuddur burda. İndi isə ikinci mərtəbəsinə məni tanış edim. Xatırladım ki, evimiz ümumilikdə 300 kvadratə yaxındır, onu xatırladım sizə. Aboylar hamısı bahalı aboylardır, yəni ucuz da aboylar deyil. 2-ci mərtəbə pilləkanının başında gördüm 2 dənə. Bax, belə bir gözəldir. Şüşədir. Ayna bənddir. Açılan aləbətlərdən də özləri. Və 2-ci mərtəbə mərtəbə arası manat beton və parketlə döşənmədir. 2-ci mərtəbəsində sağ tərəfdə bir yataq otağımızdır. Solda bir yataq otağımızdır. Yəni də solda bir yataq otaq, sağda isə bir yataq, 4 dənə otaq mövcuddur. Bütün ə, otaqlardan balkon mövcuddur. Onda xatırladımsa, belə bir gözəl bir yataq otağıdır. Bu gördünüz, əşyalan da hamısı qalacaq. Burada da 2 nələ pəncərə mövcuddur. Hamısı ös həyətinə baxır. Bir daha da 12 sot torpaq sahəsi üzərində inşa olunub. Burdan da bax belə bir palaca xidmətli balkon mövcuddur. Bütün otaqlarda xidmətli balkon mövcuddur. Yataq otaqları da gördüyünüz kimi yetərincə genişdir. Fəzizbəs otağımıza mən tanış edəcəm. Burada ikinci mərtəbədə. Yenə də əlavə olaraq sanitar boşadır. Burada duş kabinə, masa üçün duş kabinadı, onu xatırladımsa. Qapılar da gördüyünüz kimi hansı bahalı qapılardır burada ikinci mərtəbələsində ikinci yataq otağıdır. Burada da bax gördüyünüz kimi bax belə bir xidmani balkon mövcuddur ki, otaqların hamısında balkon mövcuddur. Belə bir gözəl bir yataq otağıdır. Bütün bu gördüyünüz <laughs> əşyalar hamısı qalacaq. Evimiz ipoteka yararlıdır. Əgər bank sizə pul ayırıbsa, bankla da evimizi əldə edə bilərsiniz. Onu xatırladım sizə. Burada sağda bir yataq otağıdır, solda isə bir yataq otağı, burdan da bax belə bir gözəl bir panoraması mövcuddur. Birbaşa düz yönlüdür. Gördüyünüz kimi necə torpaq höndür yerində yerləşir. Bax belə bir gözəl bir yataq otağıdır. Yəni evimiz, xatırladım ki, ikinci ev kimi istifadə olunur. Yəni 2012-ci ildən evimiz tikilib başa çatıb. Amma yaş az olub, onu xatırladım, bütün otaqlarda kondisioner mövcuddur. Və sonuncu yataq otağı ilə mən tanış edim. Bax, belə bir gözəl bir yataq otağıdır. Burda da gizli gardırobu, e, onu xatırladım sizə. Burdan da, da pəncərəsi birbaşa həyətinə baxır, bu düz yola baxır, burada da balkon mövcuddur. Bütün otaqlarda balkon mövcuddur. Burdan da gözəl panoraması var. Və bu yataq otağımızda isə əlavə qov bir dənə də burada sanitar qovşağı, sanuz mövcuddur. Duş qabını landı, onu xatırladım, massajlı duş qabını landı. Belə bir gözəl bir evimizin dizaynı mövcuddur. İkincisidir. Bura gördüyünüz kimi əlavə olaraq paltar boymaq üçün şkafdı, gizli şkaf yığılıb. İnşallah evi olmayan insanlar Allah Taala belə gözəl evə qismət etsin. Kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış olun vəsait. Bir də apartmənimizin qiyməti 850.000 manata satışa çıxıb. 12 sot torpaq sahəsinin üzərində bağlı, bağçalı, basenirli gözəl bir evimiz satışa təzədən olaraq çıxıb. Ətraflı məlumat üçün zəhmərinizə görə təşəkkür edirəm. Kanalımıza abunə olmağı videoda bəlmə unutmayın. Yeni saçlar çıxanda bilərlərinə birinci növbədə siz tanış ola bilərsiniz.